Hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Gününüz xeyirli, ruzulu, bərəkətli keçsin. Bax mənim anamın mətbəxi kimi. İnşallah oğlum, inşallah. Allah canınıza sağlıq versin. Salamlayıram əziz tamaşaçılarımız. Gününüz aydın olsun. Evinizin çırağı daim yanar olsun. Ocağınız daim tüstülənsin. Qazanınız hər zaman qazınız üstündə qaynar olsun. İstədiyiniz, nə ürəniniz deyirsə qazanınızda qaynadın. Ətrafınızdakı insanları feyzəb edin. Laf yaxşı, bu günləri nə hazırlayırıq? Bugün bilirəm, bir əziz qonağım gəldi. Mənim çox sevdiyim, çox hörmət elədiyim və sənətinə, özünə, insanlığına, kişiliyinə, bu sənət aləmində hörmət elədiyim gözəl bir insan gəlir. Onun üçün fikirləşdim, bir fərqli yenə eləmişəm düzdür. Bizim o gözəl qonaqlarımız olar üçün də eləmişəm və istədim bugün də mənim əzizim bizim bu yeməyin dadına baxsın. Nə gözəl. Həmin o qonağımız bilirsən də mənim toyumda da iştirak edir. Bəli, bəli, bəli. Biz də böyük məmnuniyyətlə. Bəli. Və mən tamaşaçılarımızı çox gözlətmək istəyirəm. İstəyirəm qonağımızı dəvət eləyəm. Manaf Ağayev buyursun, xoş gəlibdir bizim verilişə.
Ay ne gözəl. Çox sağ ol mənim əzizim. Sağ ol, sağ ol. Çox təşəkkür edirəm. Çox xoş gəlibsən. Çox sağ ol. Sevindim. Çox Allah sizləri xoşbəxt eləsin. Dəyər verdiyiniz üçün. Bizə buna mən böyük hörmət deyirəm. Hörmət elədiyiniz üçün. Yəni gəlib bizi feyziyab eləyirsiniz burada. Siz doğrudan da siz bizim ailənin çox əziz bir insanısınız. Sizin xəbəriniz yoxdur ondan. Sizin çox yaxın bir dostunuz sizi bizim Arif'in toyuna getirmişti. Mən o dövrdə, o dövr yoxdur. Manap Ağayev hər dövrdə populyardı. Onu kimsə inkar edə bilməz. Və sizi mən məclisimdə görəndə dünyanın ən xoşbəxt adamlarından biri hesab elədim özümü. Çünki edirəm, siz dəyərli insansınız. Təşəkkür edirəm, minnətdaram. Mən bala sizi ana bala təbrik edirəm. Çox sağ ol qadına. Gör ailədə nə qədər mehribançılıq varsa ana bala bir yerdə veriliş aparmaq. Mehriban, qıraqdan baxıram. Mənim də çox xoşum gəlir və bir ailələr çox istəyirəm, nümunəli ailələri çox hörmət edirəm. Siz bizim böyüyümüzsünüz, Ağbirçəyimizsiniz, Arif də bizim dostumuzdur, qardaşımızdır. Sizin bu verilişi təbrik edirəm. Çox sağ olun. Nə yaxşı ki, mən də özümə şərəf bildim ki, nə yaxşı mənə dəvət eləmişsiniz bu verilişə. İnandıram ki, tam səmimi, gözəl bir veriliş olacaq. İnşallah. Bəli, əlbəttə ki, buyurun mağazım. Siz olan yerdə. Təşəkkür. Yəni, ümumiyyətlə, bu verilişə gələn hər kəs bizim üçün əziz də doğmadı. Bu, hər kəsə aiddir. Yəni, biz, bura, deyək, kanal mətbəxi olsa da belə bizim ailəmizin mətbəxidir. Mən həmişə Arifədə deyirəm ki, evimə necə dəvət edirəmsə, qonaqlarım burada da el olmalıdır. Özümüz üçün, biz burada heç nəyə belə abartmaq üçün gəlmirik bura. Biz burada sadəcə bizim milli mətbəximiz, yəni insanlar keyfiyyətli yeməklər yesinlər, bu küçələrdə yedikləri yeməklər yığışdırsınlar. Və bu keyfiyyətli çaydan sizə təqdim eləyirik. Bu ananın çayından zəhmət olmasın. Mənim anamın çayıdır. Bu, yay vaxtı, yay mövsümündə Hacı kənddə Murovun ətəyində, yığılan otlardır hamısı. Sırazı bölünür. Nətərdir, maraqlıdır. Əla, gözəl, gözəl. Mən sevirəm. Sevirəm belə şeyləri, otdan olan çayları. Çox sevirəm. İnandırım bizdə də, bana neçə vaxtdır, mən deməli özümü tanıyandan anam bizdə qara çay retik olur qonaqlar gələndə. Qonaqlar gələndə bizə qara çay. Onlar üçün qara çaydır, amma biz həmişə səhərdən, axşama kimi belə ot çayı. Ümumiyyətcə, o qara çayın özü bir ziyanlı bir şeydir. Adəcə qara çayı istəkanda saxlayın, səhər tökün, gör istəkanda günə qalır, qapqara qalır. Həmən də o şeylər içəridə həmən şeydir, amma otdan hazırlanan bir şeylər hamısı təbiidir. Unutmam, sizdə bax, sizin bölgənin xüsusi hansısa bir yeməyi var, xüsusi məsəl üçün. Bizim bölgə sizin bölgədir də yox, elə. Yox, ümumiyyətcə biz siz nəyə görə deyirəm, məsəl üçün indi Astara zonası var, Gəncə tərəf var. Yox, Qarabağ da, Qarabağ yeməyi. Qarabağ yəni, yeməkləri, gözəl yeməkləri var. Gözəl Qarabağ yeməkləri var. Yəni, məsəl xüsusi nəsə olur orada? Onu da xüsusi olur deyəcək, olur deyə, məsələn, bozartması, bozartmanı fərqli məsəl üçün fərqli eləyir. Amma mən onların elə hamısına soz deyirəm. Heç bir biri kəlapır deyir, biri bozartma biri kəlapır deyir, biri deyir, həmən, boğlama deyir, yaxşlama deyir biri. Yəni, hamısı eynidir. Hamısı eynidir, biraz fərqləri var da, fərqləri var. Bir də sizdə Qarabağ zonasında mən bizim çox yaxın dostlarımız var. Çiriş var sizdə yazbaşı. Bəli, çiriş oldu, ondan çox gözəl qutaplar pişirirlər. Qutaplardır, bizdə başqa, bizdə yoxdur o məsələn, biz tərəfdə yoxdur o Qarabağ zonasının adamları. Onlar olur, amma bizdə Qarabağın şah yeməklərindən yarpaq dolmasıdır, kələm dolmasıdır, soğuzdur. Yəni, bunlar həmişə plovdur, Qarabağ plovu. Yəni, bunlar üstünün şahıdır. Məsələn, qonağın gəlirsə, mütləq yarpaq dolması. Məsələn, üzr istəyirəm adını çəkdiyim üçün. Məsələn, mənim yollaşım yarpaq dolması pişirir, elə bilən ki, noğul boyda, yəni balaca-balaca, o qədər dağıtdı, o qədər. Amma məsələn, gedirsən, elə bir yerdə dolma qoyurlar, görürsən ki, məsələn, yarpağı heç bir şey olmayıb. Nətər, nə deyim onu sana? Yumuşaq döyür, bişməyib, yumuşaq döyür. Çıxardıb yarpağı məcbursan, atasan, onunla yesən həzm olunmayacaq. Adicə kələm dolması, məsələn, kələmin özündən çox şey asılıdır. Əlbəttə. Elə bir alırlar, məsələn, kələm görürsən, bişməyib, içi pişib, çölü pişməyib. Yəni, bunlar çox vacib, çox vacib məsələdir. Ola bilər, pişirən eyni pişirir, amma o necə ki, yaşlı heyvan alırsan, ətin qaynardırsan, görürsən, hündüşka alırsan, kirlik gələk
bir bulun, iki bulun qazan. Ona görə də onların namısı vacib məsələlərdir. Onlardan başları çıxmaq çox vacib məsələlərdir. Bəs bu xarici bölgə olmuşsunuz da, yəni xaricdə. Orda nə tərdi? Az gəlmişəm. Nə olacaq? Hara getmişəm? Hara getmişsiniz az ya. Bəyənmirsiniz də siz. Az gəlmişəm. Ya yo da bizim yeməkdən sonra indi tapırsan, evi də görsən ki, nə bilim bir özbək tapırsan ya bir türkdür, ya bir nəsə bir şey tapıb bitkə yeyirsən. Ancaq da indi o Azərbaycan olan məs ki, yəni dünyanın ən gözəl yeri. Doğrudan həqiqətdir də bu. Mən sizə bir söz deyim, yəni bu həqiqəti deyirəm. Dünyanın ən gözəli, dünyanın yarısını gəzmişəm. Yarısı olmasa da gəzmişəm. Da lazım olan yerləri gəzmişəm. Dünyanın ən gözəli yeri Azərbaycandır. İstəyir. Həmişə demişəm. Kişiləri, istəyir qadınları, istəyir mətbəxi də. Yəni Allah Taala bunu istəyir. Neyməti biz görürük. Məsələn, düzdür, var yaşıllıq, belə hər şey. Amma valla, adicə bizim o Qarabağın havası, havası var. Havası nə danışırsınız? Evet, evet. Yəni, o deyil. O deyil. Hara gedirsən, görsən ki, sırıs var. Sırıs var da. Yoxdur. Dünyanın ən gözəl yeri Azərbaycandır, biləsiniz. Bəli, Manaf balam, mən həmişə deymişəm. Həmişə deyirəm. Düzgün buyurulur, bəli. Mən də dünyanın hadasa bir gəzmişəm Avropası, Asiyası, bir də Sovetlər Birliyini qarış-qarış gəzmişəm. Nə olursa olsun, bizim cəmaat, bizim xalq, bizim torpaq başqadır. Bəlkə indi vətənimizdir, ona görə hər kəsə öz vətəni şirindir. Amma yoxdur da əzizim, bizdən yoxdur, valla yoxdur. Bəs onun nəsə üçün bu, belə daxildə bir də görürsünüz, bu, belə biraz qıcıqlandırıcı bir-birimizə qarşı. Ama aynen, mən ona gəlirdim, bax, mən ona gəlirdim. O nəyə görə olur ki? Aynen, mən indi onu fırlayım gəlirdim. Of, yaralıyam, deyilə, yəni bu günləri insanlar çox agresivləşib, bəli. Hamı bir-birinin xainliyini çəkir, hamı bir-birinin görməyə gözü yoxdur. Hiss edirsən ki, heç buna pis deyil, heç tanıyan da tanımayan da. Elə bu tema, bir axları oturmuşduq bir yerdə, deyirəm ki, ilahi, qabaqları mən özümdən deyim də, mamam məsələn bir təndir çörək pişirirdi, məsələn yolundan bir adam yedi ki, ay xala, filan kəsin evi haradadır, deyir ki, bala, deyir, burdu evlər, evdə yoxdurlar, gəl otur bir tikan çay iç, bilmirsən ne kimdir, bəlkə oğuldu, qurdu. Bir tikan çay iç, bir isti çörəkdən də oradan pendirdən zaman otururdu, yeyirdi, içirdi. Sonra da aparıb göstərdi, kim oldu da, yəni belə bir şey idi. Və gözümün qabağına gətirəm ki, bugünkü dövrdən o dövrdə, məsələn, bizim evdə məsələn, nə zabar olub, nə dəmir qapı olub, nə reşotq olub. Qapını bağlayırdıq, indi kimi yadımdadır. Güya ki, gizlədir, qapının altında bir xalça çıxmış, qoydu, ora çıxıb gedir ki, yəni heyvan zad girməsində. Yəni, oğru da bilir, o da bilir, bu buradadır, evdə də hər şey. Nə zabar, indi... Zabot keçsən, reşotka da qoysan, svarkalıysan da onu dəlib geçib gedirlər. Və gedirdik. Evdə mən bunların hamısını görmüşəm. Məsələn, deyirdi ki, qapıda indi töyüxçücü olur da. Bəlkə bunu bir gün kəsək deyirdi, yox bala, birdən qonaq gələr. Bunu kəs, birdən qonaq gələr. Ay, sənin qonaq ölmədə. Sonra girdik evimizdə, bax, burdan düz ora kimi döşək, yorğan, yastıq. Deyirdim ki, bəs bunu... Dəyim, bunda yatım, deyirdi, yox, o qonaq üçün. Qonaq saat gələr. Deməli, yemək pişirirdi, töyüğün, döşün qonağa verirdi, qanat quyruğun biz yerdik. Mən danışıram sizə, 80-ci illərdən danışıram, bəl, bəl, bəl. Ağlıma gələn vaxtlar. Yəni, belə hörmət var idi, belə izzət var idi hamı-hamına. Və yaxud da başqa bir kənddən kimsə şu an məktəbə qoymaq istəyir, və yaxud da toy eləmək istəyir, pul yoxdur, gəlirdi. Allah vəndənizə rəhmət eləsin, mənim atam özümüzə görə normal. Yaşayışımız olub, gəlirdilər ki, Nuruz kişi məsələn mənə 1000 manat pul lazımdır, sabahları heyvanın malım var, satıb verəcəm, uşağı məktəbə qoyuram və yaxud filan şeylər. Tanımır da düzəməlli, məsələn, qonşu kətdən gəlib, məsələn, çıxardırdı, verirdi, filan vaxtdan gətirib oradan. Ha, indi pul vermək üçün, al vermək üçün bir iki dənə kitab gətirməlisən, Quran gətirməlisən, nə bilim, ana, bacı, varraq getdiyim məşədizat həmən vaxta tamam olur, gəniş edib. İndi bugün, indi sizin sözünüzə gətdim, bu günləri nə bilim, dünyanın axırıdır, yəni insanlar niyə belə olub, belə onun üçün deyirlər də, o köhnə kişilər, köhnə, mən belə şeylər görmüşəm. Yəni... Bir də oğlum... Bu məqamda üzr istəyirəm. Yəni, mənim sözüm, bax. Mən sənin sözümü rahat kəsə bilirəm, çünki anamsın. Bu məqamda, əziz tamaşaçılar, reklamlardır. Kanal S-də reklamlardır. Bizi qaçırmayın. Çox maraqlı söhbətlərimiz olacaq.
Ay ma, nətərdir vəziyyət? Gözəl dəmirəm. Ay nə gözəl. Yo, çox qəşəng bir rəngi alınıb. Əgər operator qardaşlarımız indi, bunu götürə bilsə. Bu bir dənə rənginə baxın. De dadına. Dadına indi. Gözəl almanın içi çürüyor. İndi görək necə çıxacaq. Yaxşıdır mı? Sən də özünüz malı. Zaman da öz malı tərif etsən. Yox, mən yalandan tərifləyənmərəm oğlum. Sən bilirsən, mənim bir dənə sifatım var. Onu da düz. Gerek bunun dadına baxaq deyək də. Bunun tərkibində neler var Ayma? Bir dənə deyək o tamaşaçı. Bunun tərkibində oğlum, bunun tərkibində var kök. Aha. Bu var biber, göy biber, qırmızı biber, sarı biber, hərəsindən bir qıça. Aha.
şey gülkələm sinəti döşədə əsl dietik yeməkdir oğlum. Həm keyfiyyətlidir. Mən körpələrimi ancaq bunlara hazırlayıram. Həftədə bir dəfə, iki dəfə. Mən, biz həqiqi, yəni bu yeməkləri tez-tez yeyirik evdə. İndi aydın məsələdir də. Anam həqiqi bu yeməklərə özdə tez bazar yeməkləri deyir bizdə ki, yəni tez bir dənə bunu hazırlayım, baba, nəyim açsan, toxsan. Soyuq yemək kimi də istifadə edirsən, xaladiniyə qoysan nə vaxt gəl, soyuq yeməklə istifadə eləmək olur. Özü restoranda işləyir. Öz aramızda ana gəlir evdə ananın yeməyini. Ana yeməyindən yoxdur. Düzdürmü? Afəm. Yəqin ki siz də. Bəli, bəli. Mən də həmişə toydan gəlib yemək yeyəndə deyirəm toydan gəlmirsən. Mən də restorandan gələndə deyirəm. Bu mənim işimdir. Gəlib evdə mütləq çörək yeyirəm. Gedəndə evdə çörək yeyib gedirəm. Heç qolar orada nəsə bitkə yeyərsən. Bir də bizdə Qərbi Azərbaycan, daha doğrusu İrəvan bölgəsində bir yemək var. Ona da bassuz dolma deyilir, yəni bastırılmış dolma, qalmış, qalır da o dolma, məsələn həftəyinə xalacenikdə qalır, soyuq yemək kimi istifadə olunur. Onun tərkibində də ancaq bizim paxlalı bitkilər olur da, mərci, sarı mərci, göy mərci, lobya, noxud. Ətdən başqa hər şey olur. Ətdən başqa hər şey olur. Sadəcə ona mütləq quyruq vuranda onun dadı tamam ayrı olur da. Göy göyərtisi, o kələmi qoyuruq, turşuya qoyuruq bir həftə. Kələm turşu da gəlir. Ondan sonra çıxardırıq, o pişir hazır, hədiyin qatı forması da. Onu ona bükülür, qəşək pişirilir. Oğlum, onun ləzzəti tamam ayır. İndi Allah qoşsa söz vermişəm, uşaqlar eləyəcəm. İnşallah, bir-bir. İnşallah. Yəni, Mahat fəhəm, mən istəyirəm bir sual verəm sizə, bax. Siz yetər ki, bu Azərbaycanda çox tanınmış olmuş, çox həddindən artıq. Yəni, hər kəs demək olar ki, sizi tanıyır. Bəli. Bax, ona yedir, baxmayaraq həm də sizə çalışıblar hansısa bir ləkə gətirsinlər və yaxud da ki, bax, o sütunu saxlamaq çoxmu çətindir, bax, bu şov biznesdə? Çox, çox çətindir, çox çətindir, çox əzab əziyyətlidir, amma Allaha qurban olum, o deyir, tanınmış kəndə nə bələdçi, yəni mənim köküm nə bəllidir, atam kimdir bəllidir, anam kim bəllidir, aləm kimdir və arxaya baxmağa qorxmadan rahat baxıram. Və dilimə görə də dilçəyim var. Bəli. Təbii ki, bir yaxud dedik ki, onu danışdıq, o xainlik, paxıllıq. Yəni, bugün manaf gündəmdədir, manaf söz sahibidir, söz sahibi qəbul olunsa, təbii ki, bu istənilməyəcək. Yox, manaf olmasa, kimə lazım ki, ondan danışarlar, ki, yada düşməyəsən. Bugün bu, dəhnədən olur. Prosto sadəcə bugünləri sosial şəbəkə olduğu üçün, namaz ki, bir dənə şəkərin qoyur ora, saxta profilatdan bir söz yazdı və yaxud bir söz dedi, ürək bulandı da. Amma əsas odur ki, Allah bizim namusumuzu, bizim kişiliyimizi və xalq sevgisi, mən bilirəm ki, yəni bunu qorxmadan, çəkinmədən mən bunu deyirəm, bax deyirəm, hamısına deyirəm ki, bu şov biznesdə oxumaq demir, amma mən qədər sevilən ikinci bir şəxs tanımıram. Düz. Çünki mən başqa cür sevirlər. Məsələn, bax indi bu dəqiqə, bax, bura gələndə Nardalan bilirsən ki, nəçə bir yerdir, Məştağa nəcə. Bax, indi bu dəqiqə gələndə, indi ikin deyim, yolun qırağında durdum, maşını gözləyirdim. Gördüm, bir dənə maşını saxladı, bir kişi düşdü, yaşdı. Manaf döyürsünüz, deyirəm ki, hə, qardaş, sənə qurban olum, ver əlin, o kişi əlini sıxım. Mən Nardalanlı dəyəndə dedim ki, hə, siz bilirsiniz də, mən Bakılıları çox istəyirəm, Nardağa, Məştağa. Çünki nə qalıbsa, biraz elə o kətlərimizə qalıb. Sənə qurban olum, sən şəxsiyyətsən, sən kişisən, bunu Nardalanlı bir kişidən, ahsaqqal kişidən eşitmək, bu elə-belə bir şeydir. Ömrün ana da dedi. İndiki deyirəm, yəni belə şeyləri. Və görüşəndə, yəni mənim oxumam qalır qıraqda, deyir, sən deyir, kişisən, deyir, sən şəxsiyyət. Yəni sadəcə, bax, adicə sənin anan oradan təqdim eləyəndə də, o da o təqdimatı elədi. Bəli. Bu, hər kişinin qismət olmayan bir şey. Bəli, oğlum. Təqdimatdan sənin ana öyrətməmişlər ki, manafı belə təqdim edir. O, gördüyün, bildiyin, eşitdiyin, yəni eləyir. Ona görə də, əzizim, oğlum, ona görə vurmaq istəyirlər. Yəni, o da ki, vurmaq məni mümkün deyil. Məni vurmaq üçün məni öldürmək. Bu yerdə sənin sözünü mən kəsəcəm. Sən deyirəm, çünki övladımsan ona görə. Yox, yox. İcazə ver, indi mən sən sözünü mənə imkan verməyəcək, deyəcək yenə reklam. Mən bilsiz nə, mən gördüyüm
hər şeyi görürəm. Görə bilirəm. Bilsəm ola bilsin, siz məni görmürsünüz, məni hiss eləmirsiniz. Mən sizin dostların dar günündə yanında olduğunu görmüşəm. Bunu mən görmüşəm, canlı şahidəm. Mən sizin kişilərlə kişi kimi söhbət apardığını görmüşəm. Gördüyüm şeylərdən dedim. Mən o sizin ətrafınızdakı insanların, sizi sevən insanların sizə olan münasibətindən mən ürəklə o sözü deyirəm. Sən sözün olmasın, bunu hər üzr istəyirəm, bütün kişilərdən üzr istəyirəm. Amma var aralarımızda eləsi var ki, biz ona kişi deyə bilmirik axı. Yox, aydındır. Bu adicə 5 parmaq var. Yəni, mən özüm müşahidə elədiyim şeylərdən çıxış elədim, oğlum. Ona görə dedim, kişi kimi kişi. Ona görə də mən həmişə deyirəm, yəni o kişilik deyilən bir şey, onu məşq eləmirlər. O gendə, qanda olan bir şeydir. Yəni, məsələn, həmişə deyirlər ki, filan kəs biraz artırıb, pulu var da bir şey. Amma mən oğlan tanıyorum, heç pulu da yoxdur, amma heç bir insan kimi də insandır, heç pulu da yoxdur, amma ədasından görsən ki, heç bunu deməli pul da deyiləmir də. Yəni, hamısını yığırıb pulun üstünə. Amma mənim, məsələn, 30 ildir, 40 ildir görməyən dostlarım var, orta məktəbi bir oxumuşu, indi gəlin məni görür. Deyir ki, heç dəyişilməm sənə, deyirəm ki, mən biləm nə demək istəyir, mən təbii ki, biləm, deyirəm ki, nə şey olacaqdır, nəyə dək, deyir, yox, elə gənə həmən kimi danışırsan, elə həmən ki, kimi belə də, belə özün kimi, yəni belə şey deyirsən. Sən insan özü olanda daha yaxşı olur, bir də ki, genetika deyilən bir şey var, yəni o qanda gendə olmalı. Qaldı da ki, yəni bugün yenə deyirəm, mənaf söz sahibidir, bugün Allah şükür sözümüz keçir, hər yerdə qəbul olunur, o yıxmaq istəyənlərə gətirirdim. Yəni sadəcə, İndi mən efirdən kənar elə bir dənə sənin özünə bir sual verəcəm. Efir olmaz onu efirdə demək. Efirdən kənar yadıma salarsan deyərəm. Problem yoxdur. Amma bir də görürsən ki, nəsə bir verilişdə tutarım ki, bir cüzi bir şey olur. Sən nəsə demirsən, yığırlar ki, şeydir. Amma o sana belə dedi, o niyə cavab verməm, görüb də bunu. Bir də görsən ki, efirdə bir partlayış eləmirsən, istəyir oxumaqla, istəyir sözlə deyirsən, görsən, zəng gəlmir. Deyir, bunu zəng elə ki, sənə qurban olum, yaman cavabımı verdim və yaxud yaman oxudun. Bunu demir və yaxud səsin işləməsin, nəyəsə bir şey, təhsən səsin yerində deyil. Yəni, adam var ancaq negatif şeyləri. Şeylər axtarır, bəl olun. O şeyləri, məsələn, şeyləyə bilmir də. Yəni, o xainlik, paxıllıq olub, olacaq da indi ilab çoxdur. Alim Qasımov, Alim Qasımov haqqında, sən neyinirsən, nə oldu, olmadı? Sən alim haqqında danışmaq başın üçündə öyle, ümumiyyətcə, gördüyünü də görməməzliyə var. Yəni, onlara baxandan sonra deyirəm ki, mən neyinirəm düz, indi mən onlar kimi deyirəm, mən elə sıra hazır deyirəm ki, nəsə, yox, bunu haradan tapım, nətər tapım, bunu yoluna qoyum. Amma biz buyuq, biz buyuq, biz ləzzət alırıq kimisə, pis günündən ləzzət alırıq ki, büyünləri, məsələn, manaf haqqında filan şey oldu, nə ləzzətdir. Amma qeyri-millət elə deyil, manaf. Həlbəttə. Balam mənim, biz o millətin içində yaşamışıq, Allah onlara lənət eləsin. Sən görmüşsən, sosial şəbəkədə hamı bir-birinə söhür. Abala, onlar toparlanırlar, görürlər, manaf müəllimin qabiliyyəti var, gözəl səsi var, gözəl necə deyək, istedadı var və yaxud çox gözəl, savadlı bir insandır. Onlar belə götürüb atırlar qabağa ki, arxadan gələn gəlsin, manafın yerində olsun. İndi ona görə də rahatlaşmışıq, indi yəni bilirik ki, bu ham üçün var, belədir. Biraz da ki, üzdə oldun, yenə deyirəm, mən bugünləri manaf olmasam, gedib bir yerdə bir axran işləsəm, bir nə bilim, usta işləsəm, nə maraqlanacaqlar, nə danışacaqlar. Gündəmdə varsansa, bu belə olmalıdır. Deməli, çox çətindir, həqiqətən də, hər adam üçündür, var olun, valla, yenə də Allah təala sizə həmişə güc versin ki, elə o pis insanlar, o xırda insanlar, cılız insanlardır, mən bilən, çox cılızlar, özləri nədəsə üzə çıxartmaq istəyirlər. Oğlum, barı çox olan ağaca daşatan çox olur. Tamamlamadım o, dedim ki, yəni mən dünyanın hər yerinə gedirəm, Allahımı and olsun bir Allah şahiddir ki, birdən elə bir ölkə edirəm. Heç ömrü boyu iş bilinmədən bir də görəm qabağıma elə bir kişilər çıxıb, kişilərdən danışıram, mənim yarışaq, uşaqdan yox. Necə qarşı deyirlər, ay Allah, bu mənim bir insanın çaymışmı, bu haradan tanıyıb. Heç nə elə, sən demirsən ki, filan kəs filan vaxtı filan şəhərə gəlir. Özləri axtarıb, özləri zəhv olub, özləri tapışırıb, tapıbdır. Yəni, mən yenə deyiləm, yaxşı kişilərdən, yaxşı olanlardan danışıram.
Yəni və yaxud da şəhərə çıxanda mənim haqqımda məsələn danışıq tərzi var da. İndi heç oxumağım haqqında danışmırlar. Bu da mənim üçün çox xoşdur. Əsas odur ki, bəli, həlbəttə ki, şəxsiyyət kimi, bir kişi kimi, bir hörmətli adam kimi oxumaq indi oxuyur da hərə bir cür oxuyur. Yəni məndən də yaxşı oxuyanlar var, məndən də pis oxuyanlar var. İndi oxumaq hər gülün bir əsər olduğu üçün mən deyənmərəm mənim kimi oxuyan yoxdur, bu yaxşı sözdür. Hərənin yox, indi onu herkes elədi da. Amma əsas odur ki, yaxşı oğlan kimi, yaxşı insan kimi, insan kimi qəbul olunmuşam. Allah sizin şova belə səbir versin, möhkəmlik versin. Bu məqamda əziz tamaşaçılarımız reklamlardır. Kanal S-də reklamlardır. Bizi qaçırmayın. Maraqlı olacaq.
Ay teşekkürler. Teşekkür, özlə bu köhnə mahallarımızdan. Məni hə, balonlama. O cənnətin o isti bucağına apardı. Gəncliyimizin ən gözəl mahnılarından bizim gəncliyimizin o dövrdə Bakıda olduğum dövrdə. Bu hardasa bu Balaoğlan Əşrəfovun mahnısıdır. Allah ona rəhmət eləsin, gəni gəni. Bu hardasa 81-82-ci ildə oxuyur. Ay sağ ol. Mən onu İrəvanda o bizə gəldi o kasetlər. Ağadadaşdan Balaoğlanın kasetləri gəldi bizə. Biz bu kasetlə bütün məclislərimizi yola veririk. Bir də Mingəçevirdə deyəsən qastrol səfərində olmuşduq da. Hə, Balaoğlanla biz 92-ci ildə onda bir ay tura çıxdıq. Allah ona qəni qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Çox o, gözəl insan idi. Bir o tarix da yazdı getdi. Bir balaca səsi ilə elə bir şeylər qoydu getdi ki. Bugün... Amma o da çox dəyərli insan idi. Dəyərli insan idi, dəyərli şəxsiyyət idi, bəli, gözəl müğənni idi. Mənim evimdə də qonaq oldu. Şirin səsi var idi. Bəli. Ona Allah özü də şəxsən mənim evimdə qonaq oldu. Dedi, mən Azərbaycan sənətində yeganə qadın müğənnidir ki, mən sənin evinə gəlib sən supunu bir də dedi, bir sənin ailəni tanımaq istəyirəm. Görüm, sən necə bir ailənin belə yol üzr istəyirəm dönədən tamaşaçılardan. O necə bir fədakar kişidir də. Vay balam. Bir ay bu qadın Ariflə getmişdi. O gəldi mənim evimdə, mənim qonağım oldu. Dedim, mən fəxr edirəm ki, mənim Azərbaycanımda sənət aləmində, ailəsi ilə, sənətinlə, övladları ilə belə bir ailənin mən ailənin içinə gəldim də, evinə gəldim. Ona görə Allah mən rəhmət insana, eləsin. Allah rəhmət çox eləsin, çox böyük hörmətim var. İnanın, inanın, o biləndə, cəmaat biləndə ki, valla olan bizə gəlir, biz şeydə, metron Nərmanovda olurduq bina evdə. Tüm məhlə qalxmışdı hamı. Tüm məhlə hamı tökülmüşdü ki, Balaoğlan Samaya xanım gəlir. Yox, Balaoğlan mənim insan. Özüm sənətçi ola ola mən danışıram 80-ci illərdən. Deyirdim ki, ilahi, kaş unutdum mikrofonu danışıram. Kaş Balaoğlanı həyatda görə bilərdim. O vaxtı da efir zad yox idi, bir az TV idi. Bəli, bəli. Biz onlara icazə vermirdik. Onlara da icazə verilmirdilər də. Səsini eşitdim, özünü görmürdüm. Səsini eşitdim, özünü görmürdüm. Axırda əskərliyə gedən vaxtım indiki kimi yadımdadır. İslam Rzaevin ansambulu ilə gedi oxuyur Balaoğlan Əşrəfov. İndik kimi yadımdadır. Bəli, bəli. Ay uçan quşlarla çıxdı. Bəli. İlk dəfə bax orada gördüm. Yəni mənim özüm, yəni bir dəfə yenə Qədir Məmmədov yaxşı bir 24-ü vardı. Filarmoniyanın qabağında idi. İndi rayonda olurduq da, eşitmişdik belə bir şey var. Yürə-yürə onun arxasından qaçdım, gəldim ki, bunu həyatda görüm də, sifətini. Kasetlərinə qulaq asıram Qədir Məmmədov. Yəni o dövr başqa idi. Bizim dövrdə başqa idi. Bizim dövrümüzdə başqa idi. İndikilər nə böyük, nə kiçik. Yanından elə bir gəlib keçirlər, vıy, adam ne olur, babala, dünən ona görə də mənə göstərə bilərsən ki, elə bir müğənni ki, ona söyən olmayıb, söylməsin. Yox, yox. Amma qabaq bizim dövrümüzdə, o dövrdə. Elə şey yox. Təsəvvür eləyən ki, kimsə bıçaqlayıb və yaxud maşından vurub öldürüb. Nəysə də bir hadisə olub. Ora bir dənə elə bir aparardın Məmməd Bağır, Niyaməddin, Ağadadaş, Balaoğlu, hansısa da bir qapısını aparardın, o söhbət onunla da bağlanardı. Bəli, bəli. Belə bir kişilər vardı, belə qan bir hürmət vardı. Qan yatırırdılar, qan, qan. Yəni, özlə maşallah, hamısı da 24 sürürdü o vaxt. Hə, yəni, heylə dövr var idi. Yəni, onların toyunu zamanı yox idi, günləri yox idi. Məmməd Bağır, Allah rəhmət eləsin, son vaxtlar çox yaxınlıq edirdi. Danışırdı, danışırdı, adam prosto o qədər də maraqla qulaq asırdım. Deyir, sən inanırsan, 2 il qabaqdan gəlib toy yazdıranlar olurdu. Vəxt gedə bilmirdim, bir seyid gətirirdilər, bir ayrı bir kişi gətirirdilər ki, xahiş elə. Çünki axırda deyir, gördüm ki, deyir, toyxanalarda da yorulam, ondan sonra keçdi də kampaniyazada. Yəni 2 illə toy yazdırmaq nə deməkdir, sən bilirsən nətər. Bəli, bəli. Çünki Məmməd Bağırı tutmaq üçün ancaq belə yazdırmalıymışsan. Düzdür. Ki, filan ildə, filan tarixdə toyumdur. İndi bir hadisə olmasa belə yazdırırdın. Yəni, Manat Məlum, o vaxtı da söz söhbətlər olurdu, amma məsəl üçün. Əlbəttə olurdu, olurdu. Həm də şey olubdu. Az olurdu, belə, amma şey az değil. Olunmuyor. Belə abartılı deyildi. Hə, yəni biz bir belə abartılı, belə, yəni onlardı öz aralığında, onlarda çıxıb gedə bilərdi. Çıxıb gedirdi, yoxsa belə bunu da yenə deyirəm, bunu da eləyən sosial şəbəkə oldu. Biraz qalmalı. Kanallar oldu, deyib, bir gün vermişsən kanalı mənim əlimə, nə istəyirəm danışıram da. Bəli, bəli, bəli. İndi mən danışığımı bilirəm nə danışıram, amma birisi bilmir, axı nə danışır. Hə, ona görə də bir uşaq-uşağa veriblər kanalları, nə istəyir danışır, soyunur, geyinir, nə istəyir eləyir də. Amma o vaxtı
Astövi, Astövi, mən 50 dəfə getmişəm, onun 49-un boş qayıtmışam. Bu birində yalvar yaxşına bir dənə bir mahnı oxumuşam, o da ki 50 dənə xahişdən sonra. Çox fərqlənir də, çox, çox, çox dəyişikliklər var da toylarımızda. O da tam başqa idi. Tamam, tamam. O da tam. Bu nə görsən, İrman Afəm? Ümumiyyətlə, nə görürsün? Bu gedişatla. Bu gedişatla heç nə, dünyanın axırı da getdikcə hələ buna şükür. Hələ buna şükür. Buna şükür eləyəcəyik. Hələ buna şükür. Çünki vağzalı ilə qız çıxartmırlar. Vallahi hə. Yəni bunu unutmaq olar. Vağzalı bizim qanımızdır. Kövrəli evdən qızın çıxır. O vağzalı çalınmalı ki, sən kövrəlməz. Onu da ləğv eləyiblər. Düzdür. Uçurumdur. Sabah bir gün üç vapşı bir tane cicidir koyacaklar ora. Xarici mahalle. Açık ele ele olur. Onsuz da ele bir tane cicidir. Yani, yani uçurumdur da. Yani yakşıya doğru bir şey görmürəm. Nadir Bayramlı salamlayıram buradan yeni əziz qardaşımı. Ya, durdu onu da hazır. Bu yemeği hazır. Eyni yemeğidir. Reçetini aldı geçti. Fikir ver de. Gör ürəyinizə bak. Nadir Bayramlı mənim ən yaxın dostumdur. Ay, nə gözəl. Hə. Bizim evdə böyüyüb Nadir uşaq vaxtı biz bir iş edirdik. Çox gözəl insandır. Mən qoşa nağara çalırdım, o nağara çalırdı. Bəli, biz bir yerdə işləyirdik. Elə olurdu ki, həftələrlə bizdə qalırdıq, yəni o toya getmək üçün. Böyük qardaşım Zahid, mənim böyük qardaşım, onunla işləyirdik. Apardıq. Mən buradan Hacını salamlayıram. Dəyərli sənətkardır, dəyərli kişidir. Bəli, gözəl insan. Yaxşı da oğlandı. Gör bəli. Allah eləyib ki, ikimizə də bundan bir şey çıxsın. Çünki çox yaxın dostluq biz. Allah sizin canınızı sağ eləsin. Çox sağ olun ki, dəvətimizi qəbul elədiniz. Xoş oldu sizinlə söhbətimiz. Mənə də çox ləzzət. Sadəcə efirimizin sonudur. Və bu məqamda... Çünki 18 ildə təşəkkür eləyə bilmirəm. Bütün təşəkkür edirəm. Toyunda iştirak edeyim şəxsən. Təşəkkür eləyirik sizə. Çox sağ olun. Həmişə nəvələrinizin oyunda inşallah inşallah. İnşallah da o qız inşallah. Bizim ailəmizin bir üzvü. Olsun da mənim ailəm. Mənim səsim də batan səsdə öyle. Qarabağ səsdə. 80 yaşımda olsa belə oxuyacaq. Yox, mənim səsim batdı oğlum. Onda bir dənə gözəl də ifa gəlsin Manaf müəllimdən. Dəyərli tamaşaçılarımız bugünlük bu qədər. Sabahlar görüşmək ümidi ilə. Saat 12:00-da bizi qaçırmayın. Tamam, İnşallah.